Yaxşı mən gedirəm, görürəm ki, o həkim sigaret çəkir. Ən azından mən nə edərəm? Mən ona baxıb sigaret çəkmirəm. Sigaret qutaraq başqa mən şey yoxdur. Üzümü ya. Çevirərəm, gələrəm. Sigaretdən başqa başqa vərdişlər var, he? Onlar var, he? Nə o əlimə? Nə o yanda? Hələ o vərdişlər də virusun gibi yəni. Toya gedməlidir, o vərdiş var, ha? Gedirək ondan. O da... 3 kub, 5 kub. Ha, hara aparır o uşağı, cavanı? Bak bundan gedir söhbə. Birinci növbədə... Səndən iraq. Əlim, əlim. Biz bir dənə xaric, mən danışmıyorum. Buyur, atan, buyur. Birinci növbədə mən dedim ki, insan öz-öz həkim olmalıdır. Öz-öz həkim olmaq üçün nə olmalıdır? İnsanın beynində üsyan olmalıdır. İnsan, bəli, özü özünə mübarizə aparmağı bacarmalıdır. Qədəsi olmalı. Bugün mən bura gəlməmişəm əli müəllimlə dalaşın və yaxud xanımın sözünə irad bir... Mən bugün bir göstərici kimi buradayam ki... Bəli. Bütün Azərbaycan xalqına, xüsusilə də gənclərə... Tamamilə doğrudur. Çox sağ olun, sözümüzü kəsməsək biz sizə minnətdarlığımı bildirərdik. Və mən bugün burada bir örnək kimi gəldim ki, yəni... Özünə gedirəm, mən nə deyirəm burada? Deyirəm, çox sağ olun, əlim əlim, minnətdarım sizə. Çox sağ olun. Buyur, atam. Çox sağ olun. Və bugün mən bir göstərici kimi gəldim ki, bir zamanlar mən özüm pis vərdişlərin avludəçisi oldum. Bu da sizin gözünüzün qabağında oldu. Bugün mən yaxşı işlərlə məşğulam, bu da sizin gözünüzün qabağındadır. Mütləq deyil kiminsə ayağı daşa dəysin, ayılsın. Baxın ətrafa, baxın bizə, ayılın. Belə bir söz var da, sual əslində bu deyir. Ağıllı insanla müdrik insanın fərqi nədir? Sual verirəm, əlim əlim. Ağıllı insanla müdrik insan fərqi nədir? Sən yaxşı bilərsən. Ağıllı insan düşdüyü hər bir vəziyyətdən çıxa bilir. Müdrik insan o vəziyyətə ümumiyyətlə düşmür. Mən indi, yəni gənclərə birinci növbədə tövsiyəm budur. Müdrikləşmək lazımdır. Çünki bugünkü gənclərimizin öhdəliyinə düşür sabahki Azərbaycanımızın həyat müqəddəratı. Bugünkü gənclərimizin arasında siyasətçilər böyüyür, idmançılar böyüyür, alimlər böyüyür, gələcəyin diplomatları, gələcəyin sənətçiləri. Biz bugün bunun təbliğatını eləməliyik. Biz daha danışmalı deyirik, mənim nənəm nakolka vurub, yaxud mən araq içmişəm, neynəmişəm, neynə... Xeyr, gəlin indi bir dənə belə deyək. Şey, mən bir dəqiqə. Onu dedim, yəni gəlin ki, başlı... mən özüm misal, şəhəndən önəm də gəlib, ha, qısaca biləsən. Bir dəqiqə də. Hamımızın nənəmiz olub da, bəlkə düz danışmıram. Gəlin indi əl-ələ verək sizlə. Bir tövsiyə eləyək, görək bu pis vərdişlərdə necə can qutarmaq. Mən yolum deyirəm də. Bət deyin də, səhərdən burada belə deyək. Yolu bax sən, yolu sən. Ay sağ ol. Yolun sən. Yolun mənəm sən. Sən, yəni ki, sən naqlər durusmuşkən. Çox sağ ol. Efirdə insanlar sağ ol, baxırlar. Sağ ol. Mən də şəxsən baxıram. Çünki mən o vaxtçılıq vəziyyətimi də görmüşəm, indi də görürəm. Yerlə göy qədər səndə çox irəliləyiş olub, həyata baxışların dəyişir. Çox sağ ol. Sən tamam edə bilir ki, o qayıtmısan oradan. Mən istərdim, mən üzr istəyirəm. Buyur. Mən çox istərdim ki, mənim xalqımın, çünki bizi yaşadan, mən yaşlı nəsiləm də, indi oğlum sən cavansan. Elə insanlar var ki, bugün, inanın mənə, onların artıq şansları yoxdur yaşamağa, cavanların. Ona görə mən bu təbliğ salıram ki, bax nümunə olsunlar sən onlara. Çox sağ ol. Çünki bir dəfə yaranır insan həyatda. İkinci kəlam sən artıq onu yaranmayacaqsan. Təşəkkür edirəm.